Yeraltı qaz anbarları mühüm dövlət əhəmiyyəti kəsb edən obyektlər kimi əhalinin payız-qış aylarında mavi yanacağa olan tələbatının tənzimlənməsində, magistral və ixrac qaz kəmərlərinin fasiləsiz istismarında mühüm rol oynayır. Bu məqsədlə SOCAR tərəfindən reallaşdırılan yeni qaz strategiyasının tərkib hissələrindən olan yeraltı qaz anbarlarının tutumunun artırılması hər zaman diqqət mərkəzində saxlanılır. Son illər dövlətin mühüm strateji obyektlərindən olan yeraltı qaz anbarlarının yenidən qurulması, qorunub saxlanması, düzgün istismar və qabaqcıl texnologiyaların tətbiqində mühüm işlər görülüb. Bu məqsədlə SOCAR-ın Aznet İstehsalat Birliyinin qaz anbarlarının istismarı idarəsinin qalmaz yeraltı qaz anbarları sahəsində olduq. Burada hazırda mövsümə uyğun olaraq qazın götürülməsi prosesi həyata keçirilirdi. Qaz anbarlarının əsas əhəmiyyəti görəcək iş yaz, yay aylarında sistemdə olan artıq qazın anbarlara vurulması və payız-qış aylarında əhalini və dövlətin strateji obyektlərini qazla təminatında tələb olunan qazın verilməsindən ibarətdir. Qaz anbarları istismarı dərəcəsində strateji əhəmiyyətli obyekt olduğuna görə işçilərimiz işə başlamamışdan əvvəl təhlükəsizlik qaydalarına riayət edirlər, müvafiq təlimatlar keçirilir. Strateji əhəmiyyətə malik olduğundan burada idarə əməkdaşları bütün təhlükəsizlik qaydalarına riayət edirlər. İşçilər üçün müvafiq təlimlər keçirilir. Məlumat üçün bildirək ki, qaz anbarlarının istismarı idarəsi üzrə qazın saxlanması üçün aktiv qaz həcminin mərhələli artırılması planlaşdırılır. Bu məqsədlə Qaradağ yatağında 25 quyunun qazılması, işçi təzyiqi 250 atmosfer olan yeni kompresor stansiyasının inşası, Qalmaz yatağında 21 quyunun qazılması və yeni kompresor stansiyasının tikintisi qarşıda duran məqsədlərdəndir. Ərazidə olarkən idarənin mərkəzi mühəndis-texnoloji xidmətinin rəisi Vidadi Xeyrullayev bildirdi ki, qaz anbarlarının istismarı idarəsi Qaradağ və Qalmaz yeraltı qaz anbarlarından ibarətdir. Hazırda anbarlarda qaz götürmə mövsümü davam edir. Birinci blok sahəsində separatorlar vasitəsilə quyulardan gələn qaz tam təmizləndikdən sonra sifarişçiyə ötürülür. Qeyd edək ki, yeraltı qaz anbarlarından çıxarılan qazın beynəlxalq tələblərə uyğun hazırlanmasını təmin etmək məqsədi ilə Qaradağ və Qalmaz yeraltı qaz anbarlarında qazın kompleks hazırlanması qurğusunun quraşdırılması planlaşdırılır. Bu məqsədlə layihələndirmə işləri başa çatdırılmaqdadır. Qalmaz qaz saxlama sahəsinin rəisi Aləm Şirəliyev məlumat verdi ki, sahə adından da göründüyü kimi qazın saxlanılması prosesini həyata keçirir. Yaz-yay mövsümündə alçaq təzyiqli qaz kəmərlərindən alınan qaz kompresor vasitəsilə sıxılaraq bu sahədə yeraltı laylara vurulur. Burada 193 quyu fondu mövcuddur ki, bunlardan da 99-u fəaliyyətdədir. Bu quyular bugün də istismar olunur. Hazırda payız-qış mövsümü olduğuna görə qaza tələbat artdığından quyularda mövcud olan qazdan istifadə olunur. Son illərdə idarədə nəql olunan qazı tələblərə uyğun hazırlamaq məqsədi ilə bir sıra zəruri tədbirlər görülüb. Qalmaz qaz saxlama sahəsinin, qaz paylama məntəqəsinin, qaz vurma, qaz götürmə imkanlarını artırmaq məqsədi ilə əlavə 5 quyuluq manifold sisteminin tikintisi sona çatdırılıb. Burada 5 quyuluq manifold qovşağı tikilib, quyulara şleyf xətləri çəkilib və mövcud sistemlə əlaqələndirilib. Daha sonra qalmaz qaz kompresor sahəsində olduq. Burada hazırda 2021-ci ilin dövlət qaz vurma tapşırığını yerinə yetirmək məqsədi ilə kompresor stansiyalarında təmir işləri davam etməkdədir. Cari ilin mart ayında təmir işlərinin başa çatdırılması planlaşdırılır. Qalmaz qaz kompresor sahəsinin rəisi Səxavət Dadaşov məlumat verdi ki, sahə 1976-cı ildən fəaliyyət göstərir. Qaz kompresor sahəsində 3 stansiya var ki, bunlar da ümumilikdə 24 aqregatdan ibarətdir. 2009-cu ildən burada yenidən qurma işləri aparılıb. Qeyd etmək yerinə düşər ki, 2019-cu ilin may ayında Qalmaz yeraltı qaz anbarlarında yeni 3 saylı kompresor stansiyasının tikintisi başa çatdırılıb. Yeni 3 saylı kompresor stansiyası həm 1 pilləli, həm də 2 pilləli rejimdə işləmək qabiliyyətinə malikdir. Həyata keçirilən tədbirlər, görülən işlər ölkəmizin payız-qış mövsümündə qaza olan tələbatının təmin edilməsi istiqamətində əldə olunmuş yüksək göstəricilərdir. Heç şübhəsiz, qaz anbarlarında bu həcmdə qaz tədarükünə nail olunması SOCAR-ın və Aznet İstehsalat Birliyinin rəhbərliyinin bu sahədə qısa müddətdə həyata keçirdiyi tədbirlərin nəticəsidir. Orxan Vahidoğlu, Samir Paşayev, İki Sahil TV.